Qarabağ azad olunandan sonra ermənilərlə bir yerdə yaşamağa ehtiyac var, yoxsa yox? Mən də belə deyim də, ehtiyac olsa olmayacaq yəqin ki, belə ki. Çünki erməni orada gəlib yaşamaz, bilir ki, bizimkilər onları. Söhbət Azərbaycan vətəndaşı olmuş ermənilərdən gedir. Azərbaycan vətəndaşı olmuş erməni çətin. Bizimkilər dolanmayacaqlar onlarla. Bizcə onlara o saxlarını itirdilər. Azərbaycanlılar o qatliamları tör edəndə, Azərbaycan türklərini o zülmə eləyəndə saxlarını itirdilər artıq. Bizimlə bir yerdə olmaları da haqq edir. Zatən gəlməyəcəklər, yaşamayacaqlar bizimlə bir yerdə. Qorxarlar artıq. Erməni milləti qorxaq olduğu zaten göründü. Bilirdik, zaten yenə də bəlli oldu. Kimisə arxasında saxlanıb biraz özlərini məhkum göstərməyə çalışsa bilərlər, amma qarşı-qarşıya üzüldə çox qorxaq. İnanmıram ki, bizimlə bərabər bir yerdə yaşasınlar. Mümkün deyil, qardaş. Mümkün deyil. Heç bir ona baraka bilmək, həyatı bu. Belə deyim ki, 92-də bizdə törətdi hadisələr, indi bu Gəncədə, Bərdədə olan hadisələr. Yəni, bu dəqiqə zəmin yaratdı, bu dəqiqə heç bir Azərbaycanın, heç bir vətəndaşı bu hadisələrdən sonra heç vaxt gedib erməniyindən inanmıram ki, geçsin, bir qonşulu bir yerə yaşayabilsin. Ermənilər ancaq yaşayar, ermənilər həmişə olsa, yəni hər şəraiti uyğunlaşan bir millətdir. Yəni ki, onlar yəni düşmənlə də yaşayır, dostlarla, yəni onların çox fərqi yoxdur. Onlar ancaq bir əlavə bir torpaq olsun, orada bir məskunlaşsın, özlərinin torpağı yoxdur olsun, yəni məskunlaşmağa yer olsun, onların çox fərqi yoxdur. Amma bizim millət yəni, öz torpağının mübarizəsini aparır. Burada da yəni havazda hamı gördü ermənilər bizə qarşı nələr edirlər. Yəni inanmam ki, heç bir Azərbaycanlı getsin, hər hansı bir Qarabağın bir ərazisində istəsin ki, onun qonşusu Azərbaycan erməni olsun. Qardaş, mən ona nə deyim, o ermənilərdən soruşmaq lazımdır. Yaşamaq istəsələr, yaşasınlar, yaşamaq istəmirsinlər, cəhənnəm olub çıxıb getsinlər. Mən yox, istəmirəm mən. Onlarla bir belə qandan qadadan sonra onlarla mən bir yerdə yaşamaq istəmirəm. Erməninin adın çəkməyə, erməni tikitcə doğramaq hələ azdır. Onları yer üzündən silmək lazımdır. Nəinki onlarla bir yerdə yaşamaq. O heç belə o haqqda fikirləşmək lazımdır. Hətta belə mən hamıya üzünü tutub deyirəm. O erməni silmək lazımdır. O mümkün deyil heç vaxtı. Göz qabağındadır. Gələn başını oynatırlar. Alçaq, qəddar, mən bağışlayın sözümə görə çox əsəbləşirəm. Üzr istəyirəm də. O yəni Allah onlara lənət eləsin. Onlar silmək lazımdır. Yox, onların yaşamaq. İstəmirəm ki, heç bir insan olsun. Hər kəs müsəlman olsun. Erməni də insandır, düzdür. Onun da yaxşısı var, pisi də var. Düz indi çoxsa pulundan çevirmir. Yəni istəyirəm ki, bizə Allah yaradıbsa, hamısı bir olsun. Biz müsəlman olsa, bizə yaraşmaz kimsə nəsə zəyar edilmək. Ancaq o dini yola getmək olar. Demək, elə bir sual verdiniz ki, bu dəqiqə Azərbaycanımızda, vətənimizdə, elimizdə, obamızda döyüşlər gedir. Heç vaxt heç bir Azərbaycanlının o canından, qanından axan o qanı varsa, Azərbaycan qanı varsa, əgər həyatı boyu, ömrü boyu erməni ilə bir yerdə yaşaya bilməz. Ona görə ki, əgər müharibə bu günə qədər davam eləyirdisə, demək sivil xalqı, dinc əhalini əgər gecə yarısı, yuxudaykən körpə uşaqları qanına qəltan eləyibsə, heç vaxtı erməni bağışlamaq olmaz. Onlar teroristlər, düşmənlərimizdirlər, axıra kimi vuruşacağıq, axıra kimi də ermənilərlə bu davamız gedəcəkdir. Biz dava eləyən deyirik, biz sülh sevərik, sülh sevən millətik və Ermənistan dövləti elə edir ki, yəqin bizim gözümüzün qarşısında durmamalıdırlar. Həyatı boyu bir yerdə yaşamaq olmaz. Qarabağ Azərbaycandır. Yaşasın Ali Baş Komandanımız, yaşasın Qarabağımız, var olsun Azərbaycan. Valla, çətin sualdır. Məncə, heç onlar özləri başa düşməlidir, yaşamaq olmaz. Onlar özləri başa düşməlidir. Məncə, yaxşı olmaz. Problem deyəndə nə problem olar? Dövlət, dövlətdir, dövlət, biz yürü dövlət yaşayır. Problem olar ki, nəraz dostluq olmaz, əlaqə olmaz, belə gediş-gəliş olmaz, belə də bu cür. İndi bu çətin bir sual, əlbəttə bunu vermək ki, sağ ol ki, verimsən. Amma ki, çətindir. Məncə, onlar özləri başa düşməlidir. Onlar başa düşən insanlar deyirlər, düşsəklər indiyə qədər bu qədər hadisələr olmazdı. Amma yenə başlamalı ki, özlər özəl ki, Ermənistan ne bilir ki, Ermənistanda yaşıyorlar. Nə bilim, sizin vətən yoxdur. Hara gel, siz gelin, sizi qəbul edirlər. Onlar elə insanlardır ki, onlar yol tapırlar. Onların mənliyi olan insanlardır. Məncə bu qədər.